Milli Məclisin iclasında deputat Siyavuş Novruzov pensiya yaşının müxtəlif təbəqələr üzrə fərqli olmasını təklif edib. Azmedia Info'nun Oxu Aza istinadən məlumatına görə Novruzov bildirib ki, pensiya yaşı ilə bağlı məsələyə yenidən baxılmalıdır. Məsələn, şəxs 65 yaşında fəhlə işləyə bilməz. Yanaşma tərzi dəyişdirilməlidir. Ağır sahədə çalışan insanlar üçün yaş həddi digərləri ilə eyni tutulmamalıdır, deyə Novruzov əlavə edib. Millət vəkili bəzi əliliyi olan şəxslərin statusunun ləğv edilməsi məsələsinə də toxunub. Təklif edib ki, həmin şəxslərə alternativ olaraq iş yerləri yaradılmalı, onlar özünü məşğulluq proqramına daxil olunmalıdır. Adam bugün təqaüd alır, sabah deyirlər ki, almırsan. Kiminsə evinə gələn pulu kəsməyə başlamışıq pandemiya dövründə. Onların böyük hissəsi sosial pensiya ilə təmin olunmalıdır. O baxımdan bunlar nəzərə alınsa, yaxşı olar.